Herkese salam dostlar. Bugün sizə aldığım bombaları göstərəcəm. Like atmağı, abunə olmağı unutmayın. Dostlar, birinci bombamız zırpaket, hamının bildiyi bomba. Baxın dostlar. Bunu birisini 3 manata almışam. Ko 201. Sonra dostlar, bizim pop-popumuz var. Pop-pop hamının bildiyi, yəni zərərsiz, təhlükəsiz. Bunun ədədini, yəni bir ədədini 1 manat almışam. Sonra dostlar, zengamız var. Zenganın da biri 2.50 idi. Dostlar, buyurun qoyun belə. Zengalar biri 2.50. Sonra dostlar, ek 23'ümüz var. Ek 23'ümüz də 2 manat idi ya 2.50 idi. Tam yadımda deyil. Noyabrda almışam. Sonra dostlar, JFP 3000W ya V. Bunu 2.50 almışam. Bunu təzə almışam, heç almamışdım. Sonra burada Grazi Robots var 3.50. Bu da yaxşı partlayır. Belə qoyaq, bu da yaxşı partlayır. Sonra dostlar, ek 6207 var. Bu da 3 manat almışam. Bu da çox qəşəng partlayır. Belə biraz düzəldək. Belə düzəldək dostlar. Sonra dostlar, bizim ek 6207'miz var. Bunun fərqli cürdür. Biraz bu incədir. 2.50'yə buna belə bir şey var. Burada belə qoyaq. Sonra burada TP2000 var. Dostlar, bu 2.50 almışdım. Səhv eləmirəmsə. Ya 2 manatlı ya 2.50. TP2000. Sonra burada ek 23 var. Yəni dizaynı da çox qəşəngdir dostlar. Baxın. Dizaynı çox qəşəng. Bunu da 2.50 almışdım. Bunu biraz böyle. Sonra bunlar bombasıdır. Dostlar, belə bir bombamız var. 2 manat almışam. Enigma firmasıdır. Ya bu qəşəng şey partlayır. Yoxlamışam. Sonra dostlar, Black var. Black Tick olmalıdır. Dostlar, bunu yeni ildən almışam. Yəni qiyməti yadımda deyil. Yəni yeni ildən qalmadı. Bu da belə qoyaq. Sonra hamının bildiyi yəqin ki, Granat Blonde Flower. Bunlar 2 manat ya 2.50 ya 2 manat almışam. Dostlar, sonra başqa böyle part 1 başqa şeylər də gələcək. Yəni çox baxış gəlsə, like gəlsə, başqa videolar da gələcək. Part 2, part 3. Sonra dinamit var dostlar. Dinamit. Bunu təzə almışam. Bu 2.50 olmalıdır. Bu da qəşəng partlayır. Bunu da belə qoyaq. Sonra dostlar, P750 var. Bu yəqin hamı bilir. Yəni bildiyimiz şeydir yəqin. Bunu 2 manat almışdım. Sonra yüngül bir şeydir dostlar. Belə part eləyir. Yəni çox şey deyil. 50 qəpik almışam. Bunun ədədi, yəni bir ədədi 50 qəpik idi. Yəni biraz baha dərəbi. Yəni bunlar dekabrda, noyabrda zad almışam. Sonra dostlar, belə bir şey var. Baxın, bu 5 dəfə partlayır kimi bir şeydir. Bunun keçən ildən qalmadı. 50 qəpik olmalıdır. Ya 1 manat ya 50 qəpik. Dostlar, bu da belə. Dostlar, videomuz bu qədərdir. Hər part 2, part 3 də gələcək. Çox baxış gəlsə, like gəlsə. Yəni bu qədər dostlar. Gələn videolarda görüşmək üzərə. Sağ olun, salamat qalın.